Əməkdar artist Elza Seyidcahanın oğlu Əkbərlə küslü olduğu üzə çıxıb. Sənətçi Xəzər televiziyasında yayımlanan 5-5 axşam şousunda qonaq olarkən proqramın aparıcısı Zaur Kamalın "Oğlunuz Əkbərlə 6-7 aydır ki danışmırsınız" sualı Seyidcahanı çıxılmaz vəziyyətə salıb. Sualdan dili dodağı quruyan əməkdar artist cavabı ilə gah nala, gah da ki mıxa vurub. Aləvi surətdə soyuqluq yoxdur. Kürəkənim Elxan dizaynerimdir. Geyimlərimin müəllifi Elxanın özüdür. Əkbər Elxana deyir ki, istəyirəm anam sadə geyinsin. Sən isə onu daha da ekstravagant geyindirirsən. Əkbər düzgün etmir. Çünki Elza Seyidcahan ailəsini, uşaqlarını, nəvəsini, bu imicini ruzisi ilə ərsəyə gətirib. Mən sənətimin peşəkarıyam. Cəmaata nümunəyəm. Cəmaat mənə həsəd aparır. Hətta paxıllıq edirlər. Oğlumla da danışıram. Evlərinə də gedib gəlirəm. Qeyd edək ki, Elza Seyidcahanın oğlu Əkbər 2014-cü ilin aprelində Xəyala adlı xanımla ailə qurub. Uzun müddət cütlüyün övladı olmayıb. 6 ildən sonra Əkbərin Akif adlı oğlu dünyaya gəlib.